Bismillahirrahmanirrahim. Elhamdülillah və səna ilə Rabbil aləmin. Bu rivayət Rəyyan ibn-i Şəbib ilə bir İmamımız əleyhissalamın dostlarından birindən nəql olunub. Rəyyan ibn-i Şəbib deyir ki, Məhərrəm ayının birinci günü mən getmişdim İmam Rıza əleyhissalamın xidmətinə. İmam mənə buyurdu ki, ey Şəbibin oğlu, oruçsan? Ərz etdim ki, xeyr ağa, oruc deyirəm. Ey Şəbibin oğlu, həqiqətən Məhərrəm ayı bir aydır ki, hətta cahiliyyət dövründə belə cəmaat o ayın hörmətini saxlayardılar, o ayda zülm eləməzdilər, o ayda döyüşməzdilər və o ayı haram bilərdilər. Amma bu ümmət nə ayın hörmətini saxladı, nə Allah hörmətini saxladı, nə də Peyğəmbərin hörmətini saxladı, nə də ki, onun övladlarının hörmətini saxlamadı. Onun övladlarını öldürüb, qadınlarını əsir elədilər, mallarını da qarət elədilər. Və buyurdu İmam Rıza əleyhissalam ki, Allah onların heç birini bağışlamasın. Ey Şəbibin oğlu, əgər istəsən bir şeyə ağlayasan, hər zaman, hər dövrdə, birdən kədərlənsən, bir müsibət bağlamazsın. Bir əzizin yaxının dünyadan köçüb, istəsən onu ağlayasan, dedi sən o zaman Hüseyni ağla, Hüseyni ibn Əli ağla. Çünki həqiqətən onu qurban kimi kəsdilər Kərbəlada. Onun zülmünə 7 qat göy ağladı və 7 qat yerlər ağladılar. İmam Rıza əleyhissalam buyurur ki, Allah təvarə və teala 4000 mələk göndərmişdi, gəlsinlər imama kömək eləsinlər. Onlar gəldilər, gördülər ki, Hüseyni öldürüblər. Bu üzdən qiyamətin gününəcən həmin mələklər məmurdular, oturalar Hüseyn ibn Əli əleyhissalamın qəbrinin başında, onu ağlayalar. Dedi, hər zaman qulağın birdən eşitsə bil ki, 4000 mələk İmam Hüseyn ağa gecə gündüz ağlar. O gün ki bizim qaimimiz gələcək, onlar yığışacaqlar onun başına, imamı ağlayacaqlar. Şuarları da ya Ləsarətəl Hüseyn olacaq. Gələcəklər imam inam yerdə onun cəddini ağlayacaqlar. Ey Şəbibin oğlu, həqiqətən mənim atam mənə rəvayət eləyib. O da öz atasından rəvayət eləyib ki, bizim cəddimiz Hüseyn öldürüləndə göydən yerə qan və qırmızı torpaq yağır. Ey Şəbibin oğlu, əgər Hüseynə ağlasın, göz yaşı elə axıt ki, Allah hər günahı ki sən eləmisən, böyük yaxud kiçik, Allah sənin bütün o günahlarının hamısını töksün yerə. O qədər ki sən göz yaşı döksün. Yadıma salın gözyaşı haqqında bir rivayət var. İmam Rıza əleyhissalam buyurur ki, nə qədər çox ağlasan bir ki, kiçik və böyük, nə qədər günah var Allah bağışlar. Ey Şəbibin oğlu, əgər istəsən Allah təbarək və təalanı bir halda ziyarət edəsən, yəni qiyamətin günündə onun məhzərinə gedəndə, öləndə onun qabağına ki gedirsən, Elə bir vəziyyətdə gedəsən ki, heç bir günahın olmadan, hələ bizim işimiz o, bir daha gedək qiyamətin günündə bir vəziyyətdə çıxaq Allahın qabağına ki, ilahi, mən heç bir günahın sahibi deyiləm, bu vəziyyətdə getmək istəyirsən, ged Hüseyni Kərbəlada ziyarət elə. Əgər ziyarət Kərbəlada ziyarətlənmirsən, buradan üzvü çöldü Kərbəlayı dinə səlləllahu aleykə ya Əbə Abdillah. Əgər istəyirsən ki, ey Şəbibin oğlu, ürəyin istəyir ki, sən Peyğəmbər ilə
bir mənzildə behişdə yer tapasan, özvə yer tutasan, Allahu Ekber, bu Hüseynin məclisi bu gözyaşları nələr insanlara bəxş edir, hədiyə edir. İmam Rıza Aleyhisselam buyurur, bu qədər işdən sonra hələ bir də istəyirsən ki, bu günah ilə, bir gözyaşı ilə gedəsən, bir də Peyğəmbərlə bir yerdə, bir mənzildə qərar tutmaq istəyirsən, hər su içəndə, hər zülüm görəndə, hər məzlum görəndə və məzlumiyyət görəndə Hüseyni yadva sal və onun qatillərlə lənətlən. Dedi, ey Şəb ibn oğlu, əgər istəyirsən ki, sənin əcrün savabın, gördüyün işin savabı Hüseyn ilə Kərbəlada şəhid olanların savabı ilə eyni olsun, səni də getirib qoysunlar Kərbəla şəhidlərlə bir yerdə, hər zaman Hüseyni yadva sal və denən, Ya leytəni kuntu ma'hum, fəufuzən fəvzən əzima, kəş mən də o günü görəydim, orada olaydım və onlarla bir feyzə çatıydım. Bu gərək həm də qəlbdən gələn söz olsun, ha? Bu hələ belə deyilən sözdür, bu çox qorxulu bir sözdür. Orada olmaq hələ belə asan işdir. Orada çox kişilər olmuşdular, amma çoxu qaçdı, getdi. Orada olmaq üçün gərək hələ Hüseyni olasan, Hüseynçi olasan, Əbülfəz ağa kimi gəlir insanın qiriyyəti olsun ki, orada ola. Da bu rezan deyirəm. Ey Şəb ibn oğlu, əgər istəyirsən ki, xoşluyursan, ürəyin istəyir ki, səni Allah behiştin ən uca məqamlarında yerləşdirsin və bizi ilə bir yerdə olasan, Əhl-i Beyt ilə bir yerdə olasan, qonşun Həzrəti Əli ola, İmam Hüseyn ola, istəyirsən belə bir məkanda yerləşəsən, bizim sevincimizlə sevin, bizim qəlbimizdən kədərlən. Qaşın qəmimizi bizim qəmimizə. Bizim qəmli günümüz Əhl-i Beytin qəmli günüdür. Bu xalq bunu bir günəcən yaşadır. Bax, bu çox gözəl bir şey. Vədə verir İmamımız Əleyhisselam. Gələrsiniz, bizimlə bir yerdə olarsınız. O kimlərdir? Hüseynin matəmində qara geyənlər. Özlərini, öz xoş günlərini belə İmam Hüseyn ağanın qəmli gününə qoşanlar. Öz pis günlərində belə onların xoş günlərini yaşadanlara İmam Rıza Aleyhisselam buyurur ki, istəyirsən ki, gələsən behişdə bizimlə qonşu olasan, budur. İstəyirsən bu şeyləri əldə eləyəsən, bizim vilayətimizi əldən verməyin. Bilin ki, son cümlədir bu və nöqtədir və imzadır, İmam Rıza Aleyhisselam buyurur. Bilin ki, əgər bir kişi, bir şəxs, bir daşı belə sevsə, adi daşı, Allah onu qiyamətin günündə həmin daşla məşğul eləyəcək. Bir daşı insan sevsə, Allah qiyamətin günündə o şəxsi həmin daşla məşğul eləyər. Nədir mənası? Yəni, bizi sevsəz, bizi ilə məşğul olacaqsınız. Kimlər gəlirlər? Hüseynçilər gəlir. Zəhranın balasına ağlayanlar gəlir. Həzrət Əli Aleyhisselam buyurur ki, haqq boyları boyumuz, haqq. Allahu Ekber. Mən kimə mənim haqqım ola? Əlinin boynu. Bir nəfər keçirdi, gedir də Nəcəfə ziyarət edir. Gördü, bir nəfər də oturub Fəratın qırağında qoyun otarır. Qoyun otaran biraz da xəbis adam idi. Soruşdu ki, hara gedirsən? Dedi, ağamın ziyarətinə gedirəm, Nəcəfə, Əli ibn Əbi Talib Əsəlamın Nəcəfdə ziyarət edir. Baxdı, güldü, dedi ki, nə olacaq bir sən gedib ziyarət eləsən? Məsxər elədi bunu. Dedi, gedirəm ziyarət eləməyə, həm də səni şikayət eləyəcəm, sənin bu məsxərə verir. Biraz Həzrət Əli Aleyhisselam haqqında da yaxşı sözlər danışmaq. Getdi bu, nasibi idilər də, bunlar düşməndilər Əhl-i Beytinə. Getdi bu, ziyarət elədi. Və şikayətini də elədi. Dedi, mənə bu şəxs bu cür sözlər danışır. Orada deyir. Gecə yatdı Nəcəfdə, yuxuda gördü Həzrət Əli Aleyhisselam. Nə deyirdin? Deyirəm ağa,
Fəratın kənarında bir filan kəs var idi. O sənin bağrında belə bir söz dedi. Mən sənə şikayət edirəm onu. Sən ona elə bir dənə bəla və müsibət ver ki, mən onu gözümlə görüm. Deyim, bax, bu mənim Əli ağamın sənə verdiyi bəla və müsibətdir. Dedi eləyəm mənə. Ağa buyurdu ki, mümkündür. Dedi, niyə? Dedi, onun haqqı var mənim boynumda. Dedi, ağa, Allah lənət desin ona, o kimdir sənin boynunda haqqı ola? Dedi, o bir damdı Hüseynə gözyaşı döküb, haqq qoyub bizim üzərimizə. Bir dəfə ağlayıb imam Hüseyin. Gəldim, deyir, qayıtdım, yenə həmin yerdən keçəndə gördüm bunu. Bu, yenə o, həmin o məsxərəsi ilə mənə dedi ki, getdin, ağamı ziyarət elədin, dedim, elədim. Mənə şikayət eləyəcəkdim, məni zəlil eləyəcəkdi, heç nə eləmədi axı o. Dedi ki, dedi, haqqım var onun üzərində. Dondu qaldı, nə haqq? Dedi ki, sən Hüseynə ağlamışsan. Dedi ki, Hüseynə mən ağlamışam. Amma bunu Allah ilə məndən başqası bilmir. Necə olub? Dedi, bir gün gəlmişdim, oturmuşdum. Bu çaydan bir qırağda bu qoyunları qurtarırdım. Hava çox istiydi. Çaya da xeylağı yol qalmışdı. Hələ ki, bu heyvanları mən getirirdim, bunlar da haldan düşmüşlər, çox susamışdılar. Bunların o quzuları çox susamışdı, analar çox susamışdılar. Döşlərində südləri qalmamışdı bu heyvanların balalarını verməyə. Bir çətin vəziyyət yaranmışdı. Bir təhər mən bunları getirib Fəratı çatdıranda, bu heyvanlar hücum elədilər bu Fəratın suyuna, başladılar buradan içməyə. Baxdım, baxdım, yadıma düşdü ki, dedim Yəzid, düzgün eləməyib Hüseynə bu suzon vermədi. Gör, insan necə susuyur, canlı susuyanda necə dolaşır bu Fəratın suyuna. Dedi, o yadıma düşdü, gözümdən bir damcı yaşı yaşdı. Dedi, demək ki, bunu Əli qiymət verib bu bir damcı gözyaşdı. Bunların dəyər verirlər. Deyir, gözündən düşən hər damcı yaşı xanım Zəhra Salamdələyəxə yığır səni üçün. Hər damcı gözyaşı Hüseynə kütöklər, bu yığlar xanım Zəhranın əlində bir ziynət olar gələr beycdə öz vaqatına. Onun balasına tökülən gözyaşı heç kim silməz.